Yer üzərində danışılan ilk dil hansı olmuşdur? Eramızdan əvvəl 7-ci əsrdə yaşamış Misir Fironu 1-ci Psamtiki də bu sual çox düşündürürdü. Herodotun yazılarına əsasən Firon ilk insanların hansı dildə danışdığını öyrənmək üçün təcrübə keçirmişdir. O, yeni doğulmuş 2 körpəni insanlardan təcrid etdi. Onları bir çobana tapşırdılar ki, o körpələri yedizdirməli, onlara baxmalı, lakin onlarla əsla və əsla danışmamalı idi. Məqsəd sadə idi. Uşaqların insan nitqi duymadan əvvəlcə hansı sözü deyəcəyini eşitmək. Deyilənlərə görə bir neçə ildən sonra uşaqlar bekos sözünü tələffüz etməyə başladılar. Bu sözün Frigiya dilində çörək olduğu ortaya çıxdı. Buna əsaslanaraq Firon Frigiya dilinin ən qədim dil olduğunu və onların özlərinin yer üzündəki ilk insanlar olduğu qənaətinə gəldi. Ancaq müasir tarixçilər bu hekayəyə şübhə ilə yanaşırlar. Herodot bu hadisəni 2 əsr sonra şifahi mənbələrə əsaslanaraq yazmışdır. Alimlər həmçinin uşaqların bekos sözünə bənzər səsləri, məsələn, çobanın güddüyü keçilərin çıxardığı səsləri təqlid edərək dedikləri fikrini də irəli sürürlər. Amma bu hekayə mifoloji olsa belə qədim insanların dünyanı dərk etmək istəyini mükəmməl şəkildə əks etdirir. Psamtik təcrübə vasitəsilə həqiqətə yaxınlaşa biləcəyinə dair qədim inamı simvollaşdırır. Bəs sizin ilk dediyiniz söz nə olmuşdur? Şərhlərdə yazın.